Xoşbəxtlik enerjisi ən çox açılan, şans qapıları genişlənən bürclər bunlardır. Şir ümumi təhlil, həyatınıza işıq, sevinc və uğur axını gəlir. Qərarlarınız düz hədəfə dəyəcək. Qısa məsləhət, cəsarətlə addım atın, qorxmayın. Tərəzi ümumi təhlil, harmoniya və rahatlıq dövrünə girirsiniz. Münasibətlər, pul və şəxsi planlarda irəliləyiş var. Qısa məsləhət, daxili tarazlığı qoruyun. Oxatan ümumi təhlil, sizi macəra, şans və ani xoş xəbərlər gözləyir. Uğur qapıları ard-arda açılır. Qısa məsləhət, yeni imkanları qaçırmayın. Balıq ümumi təhlil, ruhi rahatlıq, maddi axın və gözlənilməz sevinc gətirən dönəmdəsiniz. Qısa məsləhət, hisslərinizi izləyin, doğru yola aparacaq. Əqrəb ümumi təhlil, ağır yükdən çıxış, dönüş nöqtəsi və şəxsi qalibiyyət enerjisi gəlir. Qısa məsləhət, köhnə qapıları bağlayın, yenilər açılsın. İstəsən, bunu video üçün.